Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun Tədris İnnovasiya Mərkəzində elmi müəssisələrin doktorant və dissertantlarının fəlsəfə fənni üzrə doktorluq imtahanları keçirilib. Akademiya üzrə mərkəzləşdirilmiş qaydada test texnologiyaları əsasında keçirilən və 2 gün davam edən imtahanlarda 140 doktorant və dissertant iştirak edib. İmtahan komissiyasının sədri akademiyanın müxbir üzvü Bəxtiyar Əliyev, üzvləri fəlsəfə üzrə elmlər doktorları Fərman İsmayılov, Əbüləsən Abbasov, Elmlər Akademiyası rəisət heyəti aparatının elm və təhsil idarəsinin rəhbəri, texnik üzrə elmlər doktoru Əminə Sadıqovdur. Şəffaflığın təmin olunması üçün imtahan prosesinə mərkəzdə quraşdırılmış video müşahidə sistemi vasitəsilə nəzarət edilir. Hazırda İnstitutda informatika fənni üzrə doktorluq imtahanları keçirilir. 2016-cı ilin fevral ayından başlayaraq imtahanlara hazırlıq məqsədi ilə doktorant və dissertantlar üçün Tədris İnnovasiya Mərkəzində müxtəlif müddətli kurslar da təşkil olunub. Kurslarda informatikanın nəzəri və praktiki əsasları tədris edilib, sınaq imtahanları keçirilib, ümumi qaydalar haqqında məlumat verilib. Elmlər Akademiyası Naxçıvan, Gəncə bölmələri və Naxçıvan Dövlət Universitetində İnstitutun distant tədris mərkəzləri fəaliyyət göstərir. 2011-ci ildən Gəncə və Naxçıvanda yaşayan doktorant və dissertantlar tədris olunan dərsləri məsafədən dinləyirlər. Cari ildən həmin bölgələrdə yaşayan elmi tədqiqatçılar üçün informatika fənni üzrə imtahanlar internet üzərindən distant formada keçirilir. 2003-cü ildən etibarən Ümumiyyət Respublikanın bütün doktorant və dissertantlarına informatika fənninin tədrisi və doktorluq imtahanlarının qəbulu mərkəzləşdirilmiş qaydada İnformasiya Texnologiyaları İnstitutunda keçirilir. Akademiya rəhbərliyinin təşəbbüsü ilə imtahanlar 2013-cü ilin iyun ayından başlayaraq elektron test üsulu ilə aparılır. Bu sessiyada Gəncə və Naxçıvandan 120 tədqiqatçının, ümumilikdə isə 900-dən çox doktorant və dissertantın imtahan verəcəyi gözlənilir. İmtahanlar iyulun 15-nə dək davam edəcək. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.